Gözlər yenidən sərhədlərdə. Azərbaycan və Ermənistan baş nazirlərinin müavinləri Sabah Qazax İcivan sərhədində görüşəcəklər. Sual doğuran nəzərlər bu istiqamətə dikilib. Görüş çərçivəsində Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin demarkasiya və delimitasiyası məsələləri müzakirə olunacağı məlumdur. Mövzu ilə bağlı münasibət bildirən təhlilçilər danışıqların bərpası olmasını müsbət hal kimi qiymətləndirir. Siyasi təhlilçilər onu da deyirlər ki, baş nazirlərin müavinləri təkcə sərhəd deyil, həm də kommunikasiyaların açılması ilə bağlı məsələni də müzakirə edə bilərlər.